Hər kəsə salam, adı qızımın, dadı bizim seriyasına xoş gəlmisiniz. Bugün biz Suidman Sarayında yerləşən Böyük Sirk Ulduzları tamaşasına gəlmişik. Biletlər 11 manatdan 45 manata qədər dəyişir. Biz isə 20 manatlıq bilet seçmişdik və yerimiz yaxşı idi. Giriş hissədə tamaşa başlayana qədər uşaqların başını qatmaq üçün oyuncaqlar və içəridə yemək üçün atışdırmalıqlar var. Burada meymunla da şəkil çəkdirə bilərsiniz, amma ödənişli şəkildədir. Gördüyünüz kimi Eliza da meymunla oynamağa başladı, amma meymun az qala Elizanı döyürdü. Mühit çox gözəl idi. Mütləqdir ki, uşaqlar da buranı çox sevəcək, çünki biz böyüklər olaraq da sirki çox bəyəndik. Ümumi tamaşanın vaxtı 2 saat yarım çəkdi. Şoular maraqlı və dolu-dolu keçdi. Eliza səhər yatmadığı üçün tamaşanın ortasında yatdı və axırına yaxın yenidən oyandı. Ümumi tamaşa dediyim kimi çox maraqlı keçdi. Məsləhət görərdim uşaqlarınızı aparın, birlikdə əylənin, vaxt keçirin. Bugünlük bu qədər. Növbəti videolarda görüşmək üzrə. Kommentlərdə bizə yazmağı unutmayın. Daha maraqlı haralara gedə bilərik?